Yay aylarında günəşin şüaları, eyni zamanda dəniz suyunun təsiri nəticəsində saçlarımız zədələnir, öz parlaqlığını itirir və quruyur. Bu baxımdan bu fəsildə saçlarımıza xüsusi qulluq etmək olduqca vacibdir. Dənizdən çıxarkən mütləq saçı yumaq lazımdır, duş almaq lazımdır. Bəzən xanımlar saçı gözləyirlər, günəşin altında qurudurlar, heç yumurlar. Ancaq bu çox saça təsir edir, mənfi təsir edir, yandırır, saçın qırılmasına, zədələnməsinə, parlaqlığın itməsinə gətirib çıxarır. Bacarmaq lazımdır, panamadan, şlyapalardan, örtüklərdən yay aylarında istifadə etsinlər. Onlar da saçı çox yaxşı qoruyurlar. Digər fəsillərdə daha çox qidalandırıcı şampunlara üstünlük verilir. Yay mövsümündə isə həmçinin nəmləndirici vasitələrdən də istifadə tövsiyə olunur. Çünki nəmlik balansının azlığı da saç qırılmalarına səbəb olur, rəngi solğunlaşdırır. Eyni zamanda fenlərdən düzgün istifadə etmədikdə də saçlar zərər görür. İstəyir ütü fenlər, istəyir saç boran fenlər, istəyir hava fenləri. Bunlar hamısı elektriklən işlədiyi üçün saçlarımızı daha tez qurudur. Ona görə mütləq şəkildə termo qoruyuculardan istifadə eləməlidirlər. Saç uclarına serium, arqan yağlarından istifadə eləməlidirlər. Əgər bunların heç bir əl altında yoxdursa, sadəcə tanıdığımız aptek vasitəsi olan glitserin. Saçları bərpa etmək üçün yay fəslinin sonunda professional baxımlara üstünlük vermək məsləhətdir. Bu baxımdan minerallar, vitaminlərlə zəngin prosedurlar xüsusi yer tutur. Bu vasitələr parlaqlıq verir, saç tökülməsinin qarşısını alır. Günel İlqar, Şükürverdiyev, Akşin Rızayev, Teli Səhər.